Elza Seyidcahan heyvanlara konsert verəndən sonra deyəsən bu məsələ, konsert vermək məsələsi dəbə düşüb. Çünki Sevinç Ağaşirinova ilanlara konsert vermək istəyir. Bilmirəm, Elza Seyidcahanın buna olan münasibəti necə olacaq deyə bilmərəm. Amma Sevinç Ağaşirinova iddia edir ki, bu konsert Elza xanımın konsertindən qat-qat maraqlı olacaq. Çox deyirdilər, onlara vergi verilib. İstedadlıdırlar. Hiss edirəm də, görürəm də vergili bir insan. Amma əsl istedadı mən sizə onları da göstərəcəm. At oynatmaq da getdi, əjdaha oynatmaq da getdi, artıq ilan oynanırsan. Sevinç Ağaşirinova onlarda şəxsi ilanı ilə. Bu ilanımın da adı Zazadır. Sığındığım liman, sarıldığım yılan, bir baş belası sen. Her gördüğümde acıyarak baktım. Bəzi elə show biznes nümayəndələri var ki, öz işlərində elə ilan gəzdirirlər. Özləri belə masum sifət alırlar da, amma özlərinin əsl içində o ilan var da. Show biznesin heyvanlar üstündə baş verən qalmaqalı yenidən alovlandı. Elza xanımın özü heyvanlara konsert söhbətindən gedən dəstək verməkdən, dodaq büzmək, ya mən onu tanımıram. Mən tanımıram elə bir insanlar. O müğənni tanımırsın? Fıs gəlirəm. Elza xanım məni tanıyır. Elə demək lazım deyildi ki, mən onu tanımıram. O nə iş görəcək? Bir gəncin uğruna, bir gəncin işinə böyülük edib dəstək olmadığı üçün əslində gözümdən bir balaca düşdü. O heç vaxt sənətdə qalmayacaq. Valerian içsin. Mən ümumiyyətlə dərman atmıram. Yaraşdırmadım. Seyidcahanın şübhə etdiyi layihəsini gerçəkləşdirən Sevinç gündəmi alt-üst edəcək. Görəsən Elza xanım, mənim bu layihəmdən sonra, ilanımdan sonra nə ilə çıxaraq ortaya? Onun bu ifası Elza Seyidcahanı özündən çıxardacaq. İlan musiqi sevərdi. İlanlara da konsert vermək olar. Tezliklə Sevinç Ağaşirinovanı Britney Spears kimi ilanla konsert verən görəcəksiniz.